aprel döyüşçüsü Məmmədov Murad. Deməli, 2016 aprel şeydi, Məmmədov Muradın atasıyam. Bunlar bildiğiniz kimi siz tarihlərdən də 9 il bundan əvvəl, yəni bizim belə deyək də, müharibənin ilk addımlarını atanlar, yəni zəfər döyüşü deyilən bir döyüşə olaraq addım attılar və həmin döyüşdə də yenə də qalib çıxdılar, hansı ki Vətən müharibəsinə qədər, yəni onlar belə deyək də, onların adına və şəhərinə danışılır. Mən bunu qeyd edeyim ki, bizim xalqımız, millətimiz həmişə öz dövlətinə, xalqına, torpağına bağlı bir millətdir, xalqdır. Həmişə də öz, yəni ki, təkcə mənim övladım deyil, mənim övladım kimi, onlar da bizim hamımızın övladlarıdır, öz torpaqları və anaları, bacıları uğrunda mübarizəyə hazır olub və həmişə də qalib çıxıblar. Mən min şükür edirəm ki, 9 il keçsə də bugünün özündə də onlar anılmır və mənim xalqım, millətim, gənclərim tərəfindən onlar xatırlanır və gələcək nəsillər üçün nümunə göstərilir. Böyük Vətən müharibəsi bizim demək olar ki, xalqımız üçün qələbə döyüşü oldu və torpaqlarımız azad edildi və bu torpaqların azad olunmasında da xalqımızın, millətimizin, dövlətimizin böyük, belə deyək də, köməyi oldu və biz artıq o damğanı üstümüzdən götürdük. Mən yenə xalqıma, millətimə minnətdaram və gələcək bugünün özündə necə ki siz bu gənclərə bunları aşılayırsınız və örnək kimi göstərirsiniz, gələcək nəsillər də bizim bu millətin tərbiyəsinlə, ənənəsinlə böyüyüb başa çatıb, gələcək nəsillərə bunları ötürəcəklər. Təki arzum odur ki, vətənimizdə həmişə əmin-amanlıq olsun, torpaqlarımız yağlardan uzaq olsun, xalqımız firavan və rahat yaşasın. Bundan sonra heç bir ana-bacılarımızda göz yaşı görünməsin. Sağ olun və rahat öz ölkəmizdə, xalqımızda rahat yaşamağa Allah tərəfindən sizə arzu edir. Çok sağ olun, teşekkür ederim.